varyantı 123. sual. İki tepesi A 6-0, B 0-8 nöqtələrində olan rombun simmetri oxları koordinat başlanğıcında kəsişir. Rombun sahəsini tap. Məsələni həll etmək üçün koordinat sistemi quraq. Koordinat sistemində A və B nöqtələrini qeyd edək. A nöqtəsi 6-0 nöqtəsidir. Belə çıxır ki, A nöqtəsi apsis oxu üzərindədir. B nöqtəsi 0-8 nöqtəsidir. Belə çıxır ki, B nöqtəsi ordinat oxu üzərindədir. Koordinat başlanğıcı rombun simmetri oxlarının kəsişmə nöqtəsi olduğuna görə belə çıxır ki, koordinat oxları onun diaqonallarıdır. Onda C nöqtəsi C mənfi 6-0 nöqtəsi rombun digər təpə nöqtəsi olacaq. Eyni ilə D nöqtəsi ilə 0-8 nöqtəsini qeyd etsək, həmin nöqtədə rombun digər təpə nöqtəsi olacaq. Bu nöqtələri birləşdirsək, belə bir romb alırıq. Onda rombun sahəsini tapmaq üçün bu düsturdan istifadə etsək, D1 vurulsun, D2 bölünsün 2. Şəkildən görsəndiyi kimi, rombun diaqonalının biri mənfi 6-dan 6-ya qədər məsafə 12, bir diaqonal. Digər diaqonal isə mənfi 8-dən 8-ə qədər olan məsafə 16-ya bərabərdir. Onda alırıq ki, rombun sahəsi 6/16, 96-ya bərabərdir. Deməli, 123-cü sualın cavabı 96-dır.